Canlı yayımların işıqlandırılması. Çoxdanın dostları Leyla və Gündüz etiraz aksiyası çəkilişlərini birgə planlayırlar. Leyla ötən dəfəki təcrübəsini xatırlayıb köks ötürür. Canlı yayımdasınızsa, özəlliklə də kütləvi etirazı işıqlandırırsınızsa, bunları yadda saxlayın. Aksiya iştirakçısı söyüş söyürsə, təhqir işlədirsə, bunu yayıma vermək olmaz. Mümkündürsə, ya əvvəlcədən müsahibə deyəcəksiniz ki, söyüş təhqir işlətməsin, ya da başqasını danışdıracaqsınız. İştirakçı çağırış edərsə, sözünü kəsməlisiniz. Çağırış artıq səslənibsə, həmən bunun yanlış olaraq getdiyini bildirməli və media olaraq heç bir çağırışı dəstəkləmədiyinizi vurğulamalısınız. Konkret şəxsin ünvanına təhqir, ittiham səslənərsə belə deyirik. Hazırda bu canlı yayım olduğu üçün ittiham edilən insanın cavab verməsini həmən təşkil edə bilmirik. Canlı yayım bitənədək onun fikrini gözləyirik. Yayım bitsə belə onun mövqeyini yayımlamağa hazırıq. Yadındadırsa, keçən dəfə redaktorum məni görüntülərimə görə xeyli danladı. Elə bil əlində kamera yox, şlankdır. Səlqəsiz çəkmisən. Birinin əli o birinin ayağı düşüb. Bilinmir polis adamları ya adamlar polisi tutur. Aksiyalar, mitinqlər ən çox hərəkətlilik olan yerlərdir. İzləyici sizin gördüklərinizi deyil, kameranın çəkdiyini görə bilir. Odur ki, hər şeyi çəkməyə can atmayın. Məsələn, kamera qarşısında aksiya iştirakçılarına zor tətbiq edilirsə, çalışın adamları tək-tək çəkin. Müxtəlifliyi qoruyun. Birinin ağzını tuturlar, birini yerlə sürüyürlər, digərinin əlindəki plakatı cırırlar. Kameradan baxmağı nəzarətdə saxlayın. Əks halda siz kameranın gözü ayrı yerə baxacaq. Yaxşı müşahidə bacarığı orijinal görüntünü əlçatan edir. Aksiya təkcə sizə yaxın hissədən ibarət deyil. Etirazçılar necə hazırlaşır? Aksiya haradan başlayır? Quş baxışından olay yeri necə görünür? Aksiyaya tamaşa edənlər varmı? Onlar nə düşünür? Aksiya bitdimi? Saxlanılanların taleyi necə oldu? Yayımda kamera arxası bunları demək mütləqdir. Tarix, məkan, hadisənin səbəbi, rəsmi münasibət bildirilibsə xatırlatmaq. Sezilməyənləri söyləmək. Məsələn, hansısa deputat aksiya məkanındakı kafedə hadisələri izləyirsə, onun kimliyini və izlədiyini vurğulamaq. İctimai fiqur olay yerindədirsə, baş verənlərə münasibət öyrənmək. Burada nə baş verir? Məhz aksiya keçirilən an bu məkanda olma səbəbiniz nədir? Sizcə insanlar niyə etiraz edir? Aksiyada polis zorakılığı varsa, buna da münasibət öyrənmək vacibdir. Təbii ki, aksiyanın yaxınlığından keçən ekologiya naziridirsə və ekoloji məsələyə etiraz edilmirsə, onun cavabı vacib olmaya bilər. Parlamentin İnsan Haqları Komitəsindən kimsə ordadırsa, onun fikrini öyrənmək mütləqdir. İnformasiya çatdırmaqla bərabər jurnalist kütləvi tədbirlərdə davranışlarına da fikir verməlidir. Heç bir halda etiraza qoşulmamalı, emosiyalarına hakim olmalı, öz fikirlərini, mülahizələrini deyil, faktları söyləməli. Jurnalist çəkiliş pozisiyasını seçərkən də diqqətli olmalıdır. Heç vaxt iki toqquşan tərəf arasında dayanmaq olmaz. Həm tərəflərin atdığı nəsnələr sizə dəyə bilər, həm də toqquşmada sıxılıb özünüzə zərər verə və bununla heç bir görüntü əldə etməyə bilərsiniz. Odur ki, etiraz tərəflərinin ya solunda, ya da sağında olmağı seçməlisiniz. Texniki tərəflərinə gəldikdə yayımı telefonla edirsinizsə, hansı sosial platformada yayılacağını dəqiqləşdirin. Çünki buna uyğun telefonu necə tutmağı bilməlisiniz. Məsələn, Instagramdırsa telefonu şaquli, Facebookdadırsa üfüqü tutmanız gərəkir. Epizodun sualı. Canlı yayım təcrübənizdən istər izləyici, istər jurnalist kimi maarifləndirici hansı hadisəni paylaşa bilərsiniz?